Herkese salam dostlar. Texnoman kanalına hoş gelmişsiniz. Bu videoda sizlere yeni bir pul kazanma saytı təqdim edeceğim. Videonun aşağısında açıqlama bölümündə qeyd etdiyim linkə daxil olub sayta giriş edirsiniz. Sayta giriş etdikdən sonra sol tərəfdə bu kontakt adresiniz vasitəsilə saytdan qeydiyyatdan keçə bilərsiniz. Bu kontakt adresinin üstünə tıklayırsınız. Tıkladıktan sonra məni öz səhifəmə daha çox pul qoyub daha çox pul götürə bilərsiniz. Məsələn 100 rubuldan, 150 rubuldan, 1000 rubuldan daha da çox pullar əldə edə bilərsiniz. Burada daha çox pullar qoyursunuz. Məsələn belə. Sonra minimuma indirirsiniz. Basırsınız. Və basmaqla siz buradan pullar əldə edə bilərsiniz. Mən indi taktikanı daha çox işlətmədim. Ona görə pulum biraz itirdi. Yəni burada müxtəlif cür faizləri yoxlaya-yoxlaya buradan pul əldə edə bilərsiniz. Məsələn 50% yoxlaya bilərsiniz. Burada 1 rubl basırsınız. Qırmızı gəldi, yenidən qırmızı, yaşıl. Yenidən qırmızı, qırmızı, qırmızı. Hə, buradan max eləyib pulu qutuya qoya bilərsiniz. Yenidən qırmızı gəldi. Gördüyünüz kimi pulu hamısını uduzduq. Amma siz buradan müxtəlif cür taktikalar vasitəsilə buradan yüksək məbləğlərdə pullar qazana bilərsiniz. Ən çox 85, bir də ki 90-95 taktikaları işə yarayır. Buradan faizlərdən 85 faiz daha çox qazandırır və də daha çox da şansınız, udmaq şansınız daha çoxdur. Daha çox az faizləri yoxlamayın. Yəni məsələn 40 faizləri, 20 faizləri yoxlamayın. Onlar çox da yəni çox qırmızı gəlir. Yəni uduzmaq şansınız daha çoxdur. Daha çox nə qədər yuxarı olarsa faizlər, udmaq şansı daha onda çoxdur. Yəni siz burada saytda Popolis bölməsindən yəni istədiyiniz qədər pullar qoyub daha çox pullar götürə bilərsiniz. Bu və siz düyməsindən isə minimum 50 rubl olmaqla pulunuzu saytdan çıxara bilərsiniz. Burada yenə Qiwi, Pay və Money, Yandex Money qarşılıqlarını vasitəsilə pulunuzu saytdan çıxara bilərsiniz. Burada həmçinin Visa ilə Mastercard da var ki, burada Rusiya Federasiyası, yəni ölkəsinə aiddir. Orada Rusiya Visa ilə Mastercard-ını istifadə edənlər oradan pul çıxara bilər. Amma ən əsas istifadə etdiyimiz Qiwi və Payeer kaşeloklardır ki, buradan pulunuzu öz hesabınıza göndərə bilərsiniz. Saytdan ilk daxil olanda bu kontakt adresi, yəni taktikalar əsaslanır. Siz də oynadıqca taktikaları mənimsəyəcəksiniz və daha çox da pul qazana biləcəksiniz. Videomuz bu qədər idi. Videomuza like atıb kanalımıza abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.